Qənimət bəy, əlbəttə ki, Azərbaycanın demokratik ictimaiyyəti məmnundur ki, nəhayət Avropa Birliyi tərəfindən, ABŞ tərəfindən Azərbaycan hakimiyyətinə demokratik islahatlarla bağlı çağırışlar edilir. Biraz əvvəl mən vurguladım ki, biz zaman-zaman həm Avropa Birliyinin müxtəlif institutlarını, həm ABŞ-ı buna görə tənqid etmişik ki, Azərbaycanla bağlı daha açıq danışmalılar. Azərbaycan hakimiyyətindən hamının gözünün qarşısında demokratik islahatlar istəməlidirlər, belə çağırışlar etməlidirlər. Ona görə də məncə hələ gecdir bu, amma hər halda heç olmasa bugün belə çağırışlar edilirsə, əlbəttə bu bizi məmnun edir. Bunun ölkədəki prosesə təsiri necə ola bilər? Tam təsirsiz olacağını deməzdim mən. Əlbəttə ki, birincisi ölkənin demokratik cəmiyyəti bu mesajı memnunluqla alacaqlar ki, artıq təkcə Azərbaycan xalqı, onun əzilən kəsimi yox, dünya birliyi də Azərbaycanın bu avtoritarizm, ailə hakimiyyəti bataqlığında məhv edilməsinə qarşıdır. Artıq bu dünya birliyinin də səsidir, çağırışıdır ki, Azərbaycanda insan haqlarına hörmət olmalıdır, demokratik islahat aparılmalıdır və s. azadlıqlar təmin olunmalıdır. Bu, əlbəttə ki, ölkədəki demokratik prosesə müəyyən bir təkan verə bilər. Amma elə sizin sualınıza, ikinci sualınıza cavab vermək istəyirəm dərhal. Beynəlxalq aləmin mövqeyi hər hansı bir ölkənin demokratikləşməsində mühüm, amma həllici faktor deyil. Bəli, mühüm faktordur. Bugün bizim üçün, Azərbaycan üçün də beynəlxalq aləmin mövqeyi həqiqətən də əhəmiyyətli mühüm faktordur. Amma həllici xalqın iradəsidir. Xalqın iradəsi bir mənalı şəkildə ortada olanda hətta o beynəlxalq konyunktura əlverişli olmasa da nəticə əldə eləmək mümkün olur bəzən. Bəzən olur, bəzən olmur. Amma bəzən olur. Amma xalqın iradəsi ortada yoxdursa, hətta o beynəlxalq konyunktura demokratik dəyişikliklərdən yana olsa da nəticə alına bilməz. Ona görə də biz növbəti dəfə vurğulayaq ki, mən hər zaman bu mövqeydə olmuşam, mənim bütün əvvəlki çıxışlarımı izləmiş insanlar, hamısı buna şahidlik eləyə bilərlər ki, mən bütün zamanlarda vurğulamışam ki, Azərbaycan xalqının tarihini Azərbaycanlılar həll edəcək, ölkənin talihi, o cümlədən demokratikləşmənin talihi biz Azərbaycanlılardan asılıdır. Heç kim bizim əvəzimizə gəlib bu ölkədə demokratiya qurmayacaq və bizim talihimiz öz əlimizdədir faktiki. Amma bəli, mən etiraf edirəm ki, beynəlxalq faktor da kifayət qədər önəmlidir. O beynəlxalq faktor ya bizim lehimizə, ya bizim əleyhimizə ola bilər. Məsələn, çox uzağa getmək öz tariximizdən iki məqama baxaq. 2003-cü il prezident seçkilərində, əvvəlini danışmıram, o vahid namizəd məsələsi dövründə beynəlxalq təşkilatların hələ münasibəti çox pozitiv idi Azərbaycan müxalifətinə. O cümlədən Azərbaycan müxalifətinin, gizlətmirəm, vahid namizədlə seçkilərə qatılmağını çox istəyirdilər. Amma artıq o alınmayandan sonra, məsələn, üzü payıza, oktyabrın 15-də oldu da seçkilərə, o seçkilərə biraz qalmış, artıq Azərbaycanla bağlı demək olar ki, bir beynəlxalq konsorsium yaranmışdı. Bizim də sonradan hamı biz bilirik ki, Heydər Əliyevin vəziyyəti o günlərdə necə idi. Amma demək olar ki, onun yaşayırmış kimi göstərməkdən ötürü böyük bir konsorsium vardı, böyük bir konsensus var idi. Ən müxtəlif ölkələr bu işin içində idilər. Yəni, başqa vaxtı bir-birilə rəqib olan ölkələr bir araya gəlmişdilər ki, bu varisliklə hakimiyyət davam eləsin. Məsələn, belə bir vəziyyət əlbəttə ki, Azərbaycan xalqı üçün seçimi çətinləşdirirdi. Azərbaycan xalqının həmin mərhələdə qələbə qazanması üçün belə deyə, əlavə çətinliklər yaradırdı. Mən demirəm ki, onu keçmək olmazdı. Onu keçmək olardı bəlkə də. Amma hər halda bu bizim əleyhimizə idi, eləmi? Xatırladıq biz bunu. Yaxud 2005-ci ilə qaydaq. Çünki bizim son 10 illiklərdə, açıq deyək ki, ən çox ciddi şəkildə demokratik dəyişikliklərdən ötürü kütləvi səy göstərdiyimiz illər 2003-2005-ci illərdəki o böyük dirənişlər olub. 2005-ci il xatırlayaq. 2005-ci ildə artıq deməli regionda, Ukraynada və Gürcüstanda demokratik inqilablar olub. Rusiya hakimiyyəti ilə ABŞ-ın arasında yaxşı diyaloq var. Xatırladıram ki, mən Rusiya ilə ABŞ-ın arasındakı münasibətlər gərginləşməyə başlayıb 2007-ci ildə Münhen Təhlükəsizlik Konferansında Putinin çıxışı ilə.
Onda da çox uzağa gedilmədi. Əsasən 2008-ci ildə Gürcüstanın bir ərazisinin 20%-ini işğal edilməsi ilə bu münasibətlər gərginləşməyə başladı. Amma ən azı o siyasi dairələrdə, politoloqlar dairələrində artıq Putinin 2007-ci ildə Münhendəki anti-qərb çıxışı bir başlanma nöqtəsi idi. Amma 2005-ci ildən biz danışırıq. Deməli, iki ölkədə demokratik inqilablar olub, rəngli inqilablar olub. Ondan sonra Rusiyanın o zamanki kəşfiyyatına baxan Patrushev çıxıb televiziyada deyib ki, biz narazıyıq, MDB məkanında rəngli inqilablara imkan verməyəcəyik, artıq Rusiya etiraz eləməyə başlayıb və məsələn ABŞ Rusiya ilə tərəfdaşlığa xələl gətirməməkdən ötürü Azərbaycanda parlament seçkiləri ərəfəsində çox açıq şəkildə rəsmi adamların dili ilə Azərbaycanda rəngli inqilabların əleyhinə olduğunu bəyan edib. Kimin dili ilə? Sonradan prezident olmuş, həm də kifayət qədər uğurlu prezident olmuş Barack Obama və ABŞ senatının o zamanki xarici siyasət komitəsinin rəhbəri çox nüfuzlu senator olan Lugarın respublikaçılardan. İşçinin Azərbaycana səfəri olmuşdu. Mən şəxsən o görüşdə iştirak eləmişəm və şəxsən o adamlara o zaman etirazımı bildirmişəm ki, Azərbaycanda inqilab olacaq, olmayacaq, bu sizin işiniz deyil adı. Biz sizdən demirik ki, siz məhbuatın qarşısına çıxıb deyəsiniz ki, Azərbaycanda rəngin inqilab olsun. Amma olmasın da deyim, deməyin. Bu sizin səlahiyyətiniz deyil. Amma dedilər, qaldırın indi qəzetləri, məhbuat orqanlarını, arxivləri. Görəcəksiniz ki, 2005-ci ildə həmin o parlament seçkilərinə aylar öncə qalmış ABŞ-ın iki ağır çəkili siyasətçisi gəlib Bakıda açıq bəyan edir ki, biz Azərbaycanda rəngli inqilabın olmağını istəmirik. Yəni bu artıq konyunkturanın neqativə dəyişməsidir, elədir yoxsa yox? Yaxud baxaq indi biz Ukraynanın nümunəsinə, mən bu beynəlxalq rəyin siyasi proseslərə təsirindən danışıram. Ukraynanın nümunəsinə gələk. Ukrayna 10 ilin ərzində 2 inqilab elədi və son 10 ili də, 9 ili də demək olar ki, savaşın içində. Deməli, 2003-cü ildə həmin o narıncı inqilab eləyiblər. O inqilabın nəticələrini əldə saxlaya bilmədilər. Yushchenko hökuməti uduzdu seçkiləri, düz yaxşı idarə eləyə bilmədi. Və sonra Yanukoviç qayıtdı. Bir də 2014-cü ildə deməli, Avropa Birliyinə inteqrasiya məqsədi ilə növbəti bir inqilab elədilər. 2014-cü ildən Rusiya tərəfindən savaşa cəlb olunublar. İndi mən soruşuram, Ukraynanın bu demokratik olmaq çabaları, Rusiyadan xilas olmaq çabaları, əgər beynəlxalq birlik tərəfindən yüksək səviyyədə dəstəklənməsəydi, Ukraynanın belə ciddi uğur qazanması mümkün olardımı? Cavab öz-özünə aydındır. Təbii ki, beynəlxalq faktor önəmlidir. Amma yenə də vurğulayıram, bu həll edici deyil və biz heç zaman deməmişik ki, bu həll edicidir. İndi ona gəlirəm ki, bu sual haradan çıxıb ki, bəs güyə müxalifətdə kimlərsə iddia eləyir ki, əsas beynəlxalq faktordur, güya hansısa beynəlxalq proseslər Azərbaycanda demokratikləşməni öz-özündə gətirəcək və sizin də sualınızda bu var ki, bəzən müxalifət tənqid olunur ki, beynəlxalq proseslərə çox önəm verir, oradan gözləntiləri böyükdür. Mən sizə deyim, hörmətli izləyicilər, sizin üçün də bu məsələni açım, hardan çıxır bu söhbət? Bu söhbət bizdən gəlmir, bizim abonentlərimizdən gəlir. Baxın, deməli, bütün dünyada demokratik proses harada uğur qazanırsa, aydın məsələdir ki, bizim Azərbaycanın demokratik müxalifətini, elə sizin də Azərbaycan xalqının mütləq əksəriyyətinin rəğbəti xalqlardan yanadır. Xalqlardan yanadır. Heç fərq eləməz, bu dəyişiklik, deməli, uzaq Venezuelada baş verir, yoxsa bizimlə ciddi əlaqəsi olmayan Sudanda baş verir, Əlcəzairdə baş verir, Belarusda baş verir, Ermənistanda baş verir. Azərbaycan xalqı tək adam hakimiyyətindən, represiv hakimiyyətdən, hüquqsuzluqdan əziyyət çəkən bir xalq olaraq dünyanın hər yerində xalqların hüquqlarından yanadır. İnsanlara hürriyyət, millətlərə istiqlalı bizim böyük öndərimiz Rəsulzadə elə belə deməmişdi ki. O deməmişdi ki, təkcə azərbaycanlılara istiqlal, azərbaycanlılara müstəqillik və hürriyyət. Deməmişdi ki, demişdi insanlara. Deməli, bu bir demokratın əqidəsidir. Bir gerçək idealist demokratın əqidəsidir ki, bəli, dünyanın heç yerində bizimlə bir əlaqəsi olmayan uzaq Kubada da, deməli, hər hansı Türkmenistanda da, Belarusda da dünyanın heç yerində əzilən insanlar olmasın. Bu bizim arzumuzdur. Və harada xalqla, xalqı əzən,
avtoritar rejimlerin, diktatura rejimlerinin mübarizəsi gedirsən, bizim rəğbətimiz xalqlardan yanadır. Və harada bir diktator yıxılırsa, biz buna sevinirik, bəli. Amma bu demək deyil ki, biz o saat belə fikirləşirik ki, aha, deməli, əgər, məsələn, demək Yemen'de inqilab oldusa, Misir'de inqilab oldusa, Venezuela'da inqilab olarsa, Myanmar'da demokratlar qalib gələrsə, biz avtomatik hakimiyyətə gələcəyik. Kim deyib bunu? Belə absurd fikir heç kim tərəfindən irəli sürülmür. Sadəcə, bəli, biz dünyanın hər yerində demokratiya öz avtoritar rejiminə qarşı, o ölkədəki avtoritar rejimə qarşı direniş göstərəndə, o prosesdə uğur qazananda biz burada sevinirik. Bunu bizə kim qadağan edə bilər ki? Və pragmatik olaraq bu doğrudan da bizim mənafiyyəmizə uyğundur. Bir anlıq düşünün, baxın. Dünyanın hər yerində bu avtoritar rejimlər bir-birini möhkəm tutublar. Elə görürsünüz də siz bunu. Bax, neçə nəfər qalıblarsa, hamısı sarılıblar bir-birlərinə. İndi məni məcbur eləməyin, hamısının bir-bir adını çəkməyin. Deməniz, qol-qola yapışıblar, bir-birlərini qoruyurlar. Əgər o zəncirdən biri yıxılırsa, onlar ümumi şəkildə zəifləyirlər yoxsa yox? Zəifləyirlər. Bu bizi sevindirməlidirmi? Sevindirməlidir. Nəticə etibarilə nə zamansa Azərbaycandakı prosesə də təsir ola bilərmi? Ola bilər. Amma bu demək deyil ki, biz bir mənalı şəkildə ümidimizi ona bağlanmışıq ki, hə, Belarus bugün demokratikləşir, sabah da Azərbaycan demokratikləşəcək. Xeyr. Dönə-dönə xeyr. Bu bizdən asılıdır. Biz Azərbaycan xalqı hamlıqla taleyimizə sahib çıxanda Azərbaycan demokratikləşəcək. Amma bu dünyadakı qlobal demokratikləşmə prosesi bizim maraqlarımıza uyğundur, bizim əqidəmizə uyğundur, biz dünyanın hər yerində hüquq və azadlıqların bərqərar olmasına sevinməliyik, dünyanın hər yerində zülmün rədd olunmasına, diktaturaların devrilməsinə sevinməliyik, bu bizim haqqımızdır. Bəs bunu kimdir mübahisələndirən? Onu da açıq sizə deyim. Bu hökumətə xidmət edən intellektual yaltaqlar. Onlar hökumətin xidmətində olan, belə deyək, öz vəzifəsini itirməməkdən ötürü, bir təhər gözünü yumub o üzvülük haqqı verib adını yapa yazdırmış adamlardan daha təhlükəlidirlər. Bir var ki, yüz minlərlə insan, güya iktidar partiyasının üzvləridirlər, amma heç yaddarından da çıxıb ki, nə zaman yapa yazılıblar. Hökumətin o agresiv, anti-insani siyasətində hər hansı formada iştirak eləmirlər. Sadəcə başlarını salamat eləməkdən ötürü bir ərizə yazıb veriblər və təəssüf hissilə aybayda üzvülük haqqını köçürdürlər ora. Bu adamlar da düz eləmir, amma onların xalqa, ölkənin demokratikləşməsinə vurduğu zərər çox böyük deyil. Amma kimin böyükdür zərər? Biraz başı işləyir və pulunu, qazancını hökumətə xidmətdən çıxardır. Açıq aşkar. Bax, oğrular xalqı çapıb talayırlar, milyardlar qazanırlar, sonra da o milyardlardan balaca bir qismini o konvertlərdə ötürürlər həmin bu hökumətin yandaş jurnalistinə, politologuna, müxalifətçisinə, dırnaqarası cibində olan müxalifətçisinə. Deməli, o konvertin kəsilməməsindən ötürü adamlar nə qədər özgüvənini itiriblər ki, müstəqil demokratik Azərbaycanda gedib pulunu qazanarsan da, bəlkə daha da yaxşı yaşayarsan, bəlkə yox, bir mənalı şəkildə. Amma yox, bunlar deməli artıq özlərini sındırıblar. Və xidmət elədikləri rejimə xidmət eləməkdən ötürü, növbəti bir onlara dəstək ifadə eləməkdən ötürü atıblar bunu ortalığa. Sən demə Azərbaycan müxalifəti dünyanın harasında bir demokratik proses görürsə, dərhal deyir ki, aha sabah da bizdə olacaq, insanların gözündən həm demokratik prosesi salırlar, salmağa çalışırlar. Şükür ki, onların sözünə eşidən yoxdur. Həm də Azərbaycan müxalifətini şərliyirlər, həm də sizdə immunitet yaradırlar ki, o dünyada demokratik proses güclənəndə siz ruhlanmayasınız. Bəri başdan insanlar ona hazırlayırlar ki, sizin nəyinizə lazımdır sabahları Belarusda, Rusiyada, ya İranda, ya başqa yerdə demokratik proses olacaq, ondan sizə nə? Bax, siz Azərbaycanlıları, biz Azərbaycanlıları ruhdan salırlar ki, bilirlər ki, artıq onların xidmət elədiyi bu ayda hakimiyyətinin ətrafında həlqə daralır, bu avtoritar rejimlər hamısı gedirlər domino effekti ilə, bilirlər ki, bundan sonra dünyadan gələn xəbərlərin hamısı beynəlxalq avtoritarizmin əleyhinə olan xəbərlər olacaq. Bilirlər ki, o diktatura rejimləri bir-bir uçuruma gedəcəklər və Azərbaycandakı rejim də təklənəcək onun effektini azalmaqdan ötürü. Ki, o effekt azalsın, sizdə ruh yüksəkliyi yaratmasın, həmin o avtoritar rejimlərin iflasa uğraması, yıxılması, demokratiyanın dünyada qələbəsi sizdə ruh yüksəkliyi yaratmasın deyə
o beynəlxalq faktoru bərbaşdan gözdən salmaq istəyirlər. Bu şantajla güya ona nail olmaq istəyirlər ki, onlar dedilər ki, yox, dünyanın arasında demokratiya baş verirsə, Azərbaycan müxalifəti çıxıb deyir ki, sabah da bizdə olacaq, artıq Belarus demokratikləşdisə sıra bizimdir, Gürcistan demokratikləşdisə sıra bizimdir. Biz də bunların bu güya, bu məhdud ağlının şantajından qorxalcıyıq, çıxıb deyəcək ki, yox, dünyada demokratiyanın olub olmamağının bizə dəxli yoxdur. Xeyr, var dəxli. Var dəxli. Bir anı düşünün ki, bir var ki, Azərbaycan başdan ayağa avtoritarizmin əhatəsində olsun. Azərbaycan nə qədər ölkə əhatə edir? Bütün ölkələr hamısı avtoritar ölkələr olsun. Bir də var ki, onların ən azı yarısı demokratik olsun. Yarısında da demokratikləşmə prosesi qapının ağzında görülsün. Fərqlidir yoxsa yox? Bax, bir anı düşünün ki, məsələn, Rusiyada da ciddi bir avtoritarizm var və özünün ən yaxşı dövrünü yaşayır. İranda da, Ermənistanda da, Gürcistanda da, Türkiyədə də bizə əhatə edən ölkələrdə. Biz bu coğrafiyada necə tək başına demokratiyamızı bərqərar eləyə bilərik? Nəzəri cəhətdən mümkündür, amma çox çətin olar. Amma indi əksini düşünün. Gürcistanın da, Türkiyənin də, Ermənistanın da müəyyən kəmkəsir olsa da əsasən demokratikləşiblər və hakimiyyətlər heç olmasa xalq tərəfindən seçilir. Elədirmi? Elədir. Rusiyadakı avtoritarizmin də, İrandakı avtoritarizmin də demək olar ki, dünyaya təsir imkanları azalıb. Azərbaycana təsir imkanları azalıb və əslində o ölkələrdə də dəyişikliklər çox uzaqda deyil. İndi fərqli situasiyada bu yoxsa yox. Deməli, o cümlədən mən hələ ucqar ölkələri, bizdən uzaq olan ölkələri demirəm. Deməli, bu beynəlxalq faktoru bizim üçün təsiri var bir mənalı şəkildə. Kifayət qədər əhəmiyyətli bir faktordur. Olduğu kimi qiymətləndirmək lazımdır. Hər ki yanaşma səhvdir. Durub desən ki, beynəlxalq faktorun, beynəlxalq konyunkturanın bizim ölkəmizin taleyinə heç bir təsiri yoxdur, səhvdir, elmi deyil. Durub desən ki, bizim ölkəmizin taleyi həmin o beynəlxalq faktordan, Avropa Birliyinin, ABŞ-ın, başqa demokratik mərkəzlərin nə istəməyindən asılıdır, o da səhvdir. Azərbaycan xalqı yerindən qalxmayınca, tərpənməyincə, kütləvi şəkildə hərəkətə keçməyincə heç kim gəlib bizim əvəzində demokratiya qurmayacaq. Bəs həqiqət nədir? Həqiqət odur ki, əziz həmvətənlər, əlbəttə ki, beynəlxalq konyunktura, beynəlxalq vəziyyət, geopolitika bizim coğrafiyadakı demokratik dəyişikliklər üçün əlverişli olsa, bizim demokratik dəyişikliklər şansımız dəfələrlə artmış olur. Amma o situasiyadan istifadə edib demokratiyanı ölkəmizə gətirə bilmək bizim vəzifəmizdir. Onu biz eləməliyik. Və qətiyyən ümid olmayın ki, bu proses avtomatik şəkildə Azərbaycanı demokratikləşdirəcək. Avtomatik şəkildə demokratikləşdirməyəcək. Amma çox şükürlər olsun ki, çox uzun çəkib. Amma artıq onun ayaq səsləri eşidilir ki, beynəlxalq avtoritarizmin həddindən artıq iflas etməsi Azərbaycanın da demokratikləşməsi üçün daha əlverişli bir zəmin yaradır. İndi o zəmindən istifadə edib xalqımızı demokratiyaya qovuşdurmaq kimin vəzifəsidir? Biz Azərbaycanlıların.